لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Əvvələn məqamat. Həzrət Zəhranın doğum günü münasibəti ilə Əhl-i Beyt məddahları ilə görüşdə çıxışdan. 26 dekabr 1991-ci il. Fatimə məktəbindən bəhrələnmək və məqsəd öyrənmək. Möhtərəm bacılar, biz özümüzə müsəlman qadın adını qoyub Həzrət Fatimə məktəbindən bəhrəsiz qala bilərikmi? Həqiqi müsəlman qadının həyat örnəyi və nümunəsi Peyğəmbərin əziz qızının uca şəxsiyyətidir. İslamın dəyərli və məşhur qadınlarının həyatı həmişə və hər bir halda İslam məktəbinin biz yolçuları üçün ibrətamiz və bütün mərhələlərdə müsəlman qadının həyat yolunu istiqamətləndirəndir. Qadınlarla görüşdə çıxışdan 12 mart 1985-ci il İslam Cümhuriyyəti qəzeti. İslam dünyasının ən qədim universiteti olan Misirdə Fatimilər hökuməti dövründə təsis olunan Misir Əl-Əzhər Universitetinin adı Həzrət Zəhranın mübarək adından götürülmüşdür və İslam dünyasında o həzrətə sevgi və məhəbbət ifadəsinin keçmişindən xəbər verir. Əhl-i Beyt məddahları ilə görüşdə çıxışdan 26 noyabr 1994-cü il. Hüseyn və Zeynəb köməkçilərinin analarının tərbiyəsində böyüməsi. Bugün bizim analarımız bilirlər ki, əgər Fatimənin sədaqətli ardıcılları olmaq istəsələr, gərək Hüseyn və Zeynəb köməkçilərini tərbiyə etsinlər və onlar dövrün Kərbəlasında iman və izzətin qanlı bayrağını ucaltsınlar. Şirazda Kövsər seminarına müraciətdən 19 fevral 1987-ci il Fatimə-i Zəhranın şəhadətinin il dönümündə əzadarlıq. Həzrət Siddiqə Kübranın uca məqamının anılması məqsədi ilə yaxşı olar ki, tacirlər və bazar adamları ona hörmət əlaməti olaraq Cəmadi Sani ayının o həzrətin şəhadətinin il dönümü olan üçüncü gününü tətil edib əza məclislərinə qatılsınlar.